Şabran rayonunda ağır yol qəzasında bir nəfər ölüb, daha 3 nəfər yaralanıb. Belə ki, Bakı-Quba Rusiya ilə dövlət sərhəddə avtomobil yolunun Dəvəçi kəndindən keçən hissəsində Şaqman markalı yük maşını ilə Mercedes markalı minik avtomobili toqquşub. Hadisə nəticəsində Bakı şəhər sakinləri 1989-cu il təvəllüdlü Vəliyeva Pəri, 1995-ci il təvəllüdlü Seydağa Səmədov və 1984-cü il təvəllüdlü İlqar Abdullayev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Şabran rayon mərkəzi xəstəxanasına aparılıb. Qəza zamanı aldığı xəsarətlərdən ölən 1994-cü il təvəllüdlü Əmirli Vahid Seymur oğlunun meydi müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin yerli şöbəsinə təhvil verilib. Qəzaya düşən şəxslər növbəyə gedən Dövlət Gömrük Komitəsinin əməkdaşları olublar. Faktla bağlı araşdırma aparılır.